Azərbaycan ordusu öz ərazilərində, işğal edilmiş ərazilərində hərbi əməliyyatlara başlayıb və bu əməliyyatlar da sizin həmkarlarınızın dediyi kimi ekspertlərin fikrinə əsasən çox uğurlu bir əməliyyatlardır. Bu əməliyyatları ümumiyyətlə necə dəyərləndirirsiniz və nə vaxta qədər davam etməlidir? Fərz bəy, ilk öncə bir daha xoş gəlmisiniz. Əməliyyatlar, əməliyyatları uğurlu qiymətləndiririk. Olduqca uğurludur. Azərbaycan adına uğurludur, dövlətimiz adına uğurludur. Bu artıq çoxdan atılmalı addım idi. Heç təsadüf deyil ki, 2 il, 3 gün, 2 il, 4 gün bundan öncə xatırınızdadır sizin, biz Qarabağ azadlıq tələbi ilə möhtəşəm bir miting keçirmişdik məhsul stadionunda. Həmin vaxt biz həmin o meydandan, miting meydanından 10 minlərlə insan toplaşmışdı. Hakimiyyəti qətiyyətli olmağa, qətiyyətli qərarlar qəbul etməyə səsləyirdik. Bu gün Azərbaycan hakimiyyəti o qətiyyətli qərarı verib. Azərbaycan xalqına güvənərək, Azərbaycan ordusuna güvənərək. Azərbaycan xalqı da sağ olsun, xalq olaraq verilmiş qərarın hep yanındadır. Səfərbərlik idarələrinin, bu belə deyərim, çağırış məntəqələrinin önündəki o qələbəliyi görmək adamı çox qürurlandırır, iftixarlandırır. Azərbaycan ordusu əzmkarlıqla, mətinlə işğal altında olan torpaqlarımızı qarış-qarış azad edir. Bu günə qədər işğal altında olan torpaqların təqribən 6,5% işğaldan azad olunub. İşğalda olan 20% ərazinin 6,5% işğaldan azad olunub. Bu rəsmi nəticələrdir, rəsmi məlumatlardır. Mən düşünürəm ki, hərbi əməliyyatlar Azərbaycan bayrağı Şuşaya, Xan kəndinə, Sancılana qədər davam edəcəkdir və davam etməlidir də. Biz bundan yanayıq. Biz hesab edirik ki, Azərbaycan hərbi əməliyyatları bir neçə rayonu alaraq dayandırsa, bu böyük itkilərə səbəb ola bilər. Düzdür, itki demişkən, bugün Azərbaycan xalqı itki verməkdədir. Erməni təxribatçılarının, işğalçı erməni ordusunun hərbiçiləri müxtəlif təxribatlar törədir. Sivil insanlarımızı ateş altında tutur. Bu Tərtərdə də belədir, Ağdamda da belədir, Goranboyda da belədir, Şəmşirdə də belədir, Naftalanda da belədir və s. və s. Bu rayonları uzatmaq olar. Və onun nəticəsidir ki, 60-a yaxın dinc insan erməni təxribatının qurbanı olub. 50 yalın dinc insan. O, ordumuzda da şəhid verənlər var, şəhidlərimiz var. Şəhidlərimiz Allahdan rəhmət ailələrinə səbir, vətən sağ olsun deyirik. Və hesab edirik ki, vətən uğrunda ölən varsa demək vətən vardır. Azərbaycan ordusu, mən hesab edirəm ki, ən qısa zamanda, bu aylar söhbəti deyil, günlər söhbətidir, yaxın günlər, həftələr söhbətidir. İşğal altında olan Azərbaycanın ərazilərinin hamısını separatçılardan, işğalçılardan və belə deyərdim, erməni terroristlərdən təmizləyəcəkdir. Buna zərrə qədər şübhəniz olmasın, nə sizin, nə izləyicilərinizin. Ağaç Bey, siz qeyd etdiniz, həqiqətən də rəsmi rəqəmlərə əsasən 60-a nəfər, 60-a yaxın insan bir qismi ölüb, bir qismində yaralıdır. Onlar erməni silahlı birləşmələrinin qurbanı olub, zərər çəkiblər və Ermənistan bununla bütün beynəlxalq konvensiyaları pozur. Bəli. Eyni zamanda da Azərbaycana qarşı Fransadan, İrandan bir təpkilər görmək olur. Azərbaycan hakimiyyəti bu təpkiləri necə cavab verməlidir və beynəlxalq konvensiyanın tələblərinin pozulmasını biz nəzərə alaq? Fərz bəy, ilk öncə məsələyə bir qədər fərqli baxaq. Bəli, erməni xalqı, Ermənistan Respublikası bütün beynəlxalq konvensiyalara, bütün beynəlxalq hüquq normalarına tüpürmüş, ifadəmə görə üzr istəyirəm, amma bunun adı, hər şeyi öz adı ilə çağırmaq lazımdır, bunun adı budur. Tüpürmüş bir cəmiyyətdir. Məyər 30 ilə yaxındır Birləşmiş Millətlər Təşkilatının 4 qətnaməsini bir çağız parçası kimi qəbul edən Ermənistan deyilmi? Birləşmiş Millətlər Təşkilatının Azərbaycanın suveren ərazisində olan erməni silahlılarının boşaltması tələbi ilə bağlı qəbul etdiyi 4 qətnamə var, hansı ki, bu günə qədər icra edilmir. Bu günə qədər icra olunmur. Bunlar beynəlxalq hüquq tanıyandır ki, onlarla da o dildə danışılsın. Azərbaycan ordusuna bu gün Birləşmiş Millətlər Təşkilatı BMT təşəkkür etməlidir. Təşəkkür etməlidir ki, 1992-ci ildə qəbul olunmuş, üzərindən 28 il keçən
qətnamələrin icrasını şanlı Azərbaycan ordusu öz çiyinləri üzərinə alıbdır. Bu həm də BMT-nin üzərindən o qara ləkənin, utanc ləkəsinin götürülməsi prosesidir. Bugün bəli, mən də sizin kimi beynəlxalq mətbuatdan izləyirəm Fransa prezidenti Emmanuel Macron'un sərsəm açıqlamalarını. Macron'a sual verən lazımdır ki, Fransanın 20% işğal altında olsaydı nə eləyərdin? Oturub gözümü yumardın öz ərazimin 28 il, 30 il işğalda qalmasına. Və bu insanlar, daha doğrusu bu insan Macron və Macron təmsil edir Fransa Respublikasını. Həmin o insanın təmsil etdiyi, Macronun, cənab Macronun təmsil etdiyi Fransa Respublikası ATƏT-in Minsk qrupunun həmsədr ölkələrindən biridir. Görün biz neçə illərdir kimlərin ümidinə qalmışıq. Belə bir mövqeyi olan ölkənin, belə bir mövqe ifadə edən prezidenti, hansısa ATƏT-in Minsk qrupunun həmsədri olaraq Azərbaycana hansı ədalət verə bilərdi? Hansı Azərbaycanın xeyrinə ədalətli qərar qəbul edə bilərdi? Ümumiyyətlə ədalət gözləmək olardımı? Əlbəttə ki, yox. Belə olan halda Azərbaycan nə etməlidir? Azərbaycan etməli olduğu nedir? Azərbaycan Birləşmiş Millətlər Təşkilatı və dünya devletleri tərəfindən tanınan suveren ərazi bütövlüyünü qoruyur. Onun azadlığı uğrunda mübarizə aparır. Burada heç bir beynəlxalq hüquq normaları Azərbaycan tərəfindən pozulmuyubdur. Bu günlərim təkcə böyük vətən müharibəsi deyil, Fərid bəy. Bu günlərim həm də parlaq gələcək uğrunda müharibədir. Azərbaycanın gənc nəsilləri üçün aparılan bu müharibədir. Bu gün həm də Azərbaycanın bir devlet olaraq dostunu, düşmənini tanıması müharibəsidir. Baxın Türkiyənin mövqeyinə. Baxın Pakistanın mövqeyinə. Baxın Ukraynanın mövqeyinə. Bəli, İsrailin mövqeyinə və s. və s. və s. və s. Baxın Fransanın mövqeyinə. Biz dostu düşməndən seçməliyik. Dostu düşməndən ayırt etmək zamanı gəlibdir. Azərbaycan bu müharibə ilə, böyük vətən müharibəsi ilə həm də dostlarını və düşmənlərini müəyyənləşdirmək şans əldə edibdir, Fərid bəy. Bugün İran İslam Respublikası bizim din qardaşımız sayılır. Təsəvvür edin, Macron İslamla bağlı dünənlərim bir çıxış edib, İslamı artıq məhv olmaqda adlanan din adlandırıb. Siz nüansa diqqət edin və izləyicilərinizdən də xahişim budur ki, bu epizodu xüsusi nəzər salsınlar. İslam dinini aşağılayan Macron erməniləri himayə edir. İslam dinini respublikalarında ali idarə etmə orqanında tətbiq edən İran İslam Respublikası da Macronla eyni prinsipi irəli sürərək ermənilərə gizli hərbi yardımlar daşıyır. İndi Fransa ilə İranın heç bir fərqi yoxdur. Söhbət Fransa ilə İranın fərqində deyil. Söhbət hətta İranın din maskası altında maskalanmasından xəbər verir. Siyanist, yəni İran üçün Fransa siyanist bir devlətdir. Yəni bunu İran rəsmiləri də İsrail barəsində və digər qərb ölkələri barəsində deyir. Amma nədənsə siyanist adlandırdıqları devlətlə beynəlxalq siyasətləri üst-üstə düşür. Niyə? Hətta onların deyəndə həm də İslam dini bizim dinimizdir, amma bu yenə deyirəm dini devlət olduğundan İranı mən xüsusi vurğulayıram. İslamın artıq deqradasiyaya uğradığını açıqlayan Macronla eyni mövqe sərgiləmək həm də İslam'a xəyanətdir. Bugün izləyicilərə, ümumiyyətlə sosial şəbəkələr istifadəçilərinə maraqlı olan məsələdən biri budur ki, Nəcməddin Sadıqov hardadır? Fərid bəy, açığı sizə deyim ki, Nəcməddin Sadıqovun harada olması şəxsən mənim üçün və gələcək Azərbaycan partiyasının digər üzvləri üçün maraqlı deyil. Bizim üçün maraqlı olan Azərbaycan ordusunun qəhrəmanlıq nümayiş etdirməsidir. Bizim üçün maraqlı olan Azərbaycan ordusunun irəliyə doğru getməsidir. Bizim üçün maraqlı olan Azərbaycan xalqı ilə Azərbaycan ordusunun və Azərbaycanda olan siyasi partiyalarla Azərbaycanda olan mövcud iqtidar arasında həmrəyliyin nümayiş olunmasıdır. Bizim üçün maraqlı olan bir millət olaraq, bir xalq olaraq ortaya iradə qoymağımızdır. Nəcməddin Sadıqovun bir qərargah rəisidir, orduda vəzifə sahibidir. Harda olmasının önəmi yoxdur. Mənim üçün önəmi yoxdur. Və düşünürəm ki, aparılan sağlam hərbi əməliyyatlar da bu prosesi, yəni o döyüşləri, cəbhədə gedən döyüşləri sağlam ölkənin generalitasının aparmasından xəbər verir. İndi Nəcməddin Sadıqovun
mənim daha doğrusu Nəcməddin Sadıqovla hər hansısa bir şəxsi ədavətim yoxdur. Onun nə dərəcədə pis və yaxud da yaxşı olduğunu da deyə bilmərəm. Cəmiyyətdə eşitdiklərimizdən də bir fikir formalaşması doğru deyil. Cəmiyyət elə vaxt olur, publik olaraq bir insandan bir düşmən düzəlir, amma baxırsan ki, normal bir insandır. Yəni, şəxsiyyətini də müzakirə edə bilmərəm və döyüş şəraitində onun keçmiş fəaliyyətinə də toxunmaq istəmirəm. Amma Azərbaycan ordusunun göstərdiyi qəhrəmanlıqlar məndə şəxsi düşüncəmdə apardığım analizlərdə deməyə əsas verir ki, döyüş tapşırıqlarını müəyyənləşdirən, hücum əməliyyatlarını, planlarını cızan ölkənin generalitası sağlamdır, dürüstdür və peşəkarlardan ibarətdir və doğru taktiki hərbi əməliyyatlar tətbiq edirlər. Azərbaycan ordusuna verilən döyüş tapşırığını da Azərbaycan ordusu məharətlə, şərəflə yerinə yetirir. Aras Bey, onda sonda belə qənaətə gəlmək olar ki, istər beynəlxalq təzyiqlər, istər İran, Fransanın bu bəyanatlarına baxmayaraq, Azərbaycan ordusu sona qədər bu hərbi əməliyyatları davam etdirməlidir. Bəli, bir mənalı olaraq. Bilirsiniz, nə beynəlxalq deyir durmuşuq? Biz güya beynəlxalq hüququnu tapdalayırıq. Bu Ermənistan da çalışır Azərbaycan Dağlıq Qarabağ istiqamətində gedən döyüşlərə üçüncü devləti qoşsun. Türkiyənin adını tez-tez hallandırır. Cah deyir, Azərbaycan Suriyadan əsgər gətirib, nə bilim, terrorist gətirib. Cah deyir, Pakistandan bura silahlı birləşmələr gəlib. Azərbaycan əhalisi 10 milyondur. Ermənistan əhalisi 3 milyondur. Azərbaycanda əsgəri çatışmamazlıq ola bilərmi sizcə? Xeyr, Azərbaycan neft devlətidir. Azərbaycan devləti kifayət qədər zəngin təbii sərvətlərə malik olan bir devlətdir. Azərbaycan iqtisadiyyatı ilə Ermənistan iqtisadiyyatını müqayisə edin. Azərbaycan dövlətinin illərdir ordusuna ayırdığı maddi vəsaitlərə baxın. Azərbaycan ordusu təbii ki, 90-cı illərin ordusu deyil, monolit, vahid komandanlıq olan, nizamlı bir ordu formasındadır. Ermənistan və onun himayə etdiyi Dağlıq Qarabağda yerləşdirdiyi bir qrup terrorçu üçün Azərbaycanın belə uğurlu hərbi əməliyyatlar həyata keçirməsi gözlənilməzdir. Onların xəyallarında Azərbaycan ordusu 90-cı illərin pərakəndə ordusu obrazında qalıbdır. Azərbaycan ordusunun vahid komandanlıq altında nizamlı hərbi əməliyyatlar aparması və müasir texnologiyalarla, müasir texnikalarla bu əməliyyatları uğurla həyata keçirtməsi onları şoka salıb sadəcə və çalışırlar ki, özlərinə himayədar tapmaq üçün, bu prosesə üçüncü bir devləti qoşmaq üçün, misal üçün Ermənistan tərəfdən Rusiyanın qoşulması üçün mütləqdir ki, Azərbaycan tərəfdən hansısa bir üçüncü devlətin döyüşdüyünü sübut etsin. Bunların ağ yalanları qutarmaq bilmir. Nə bilim, bir neçə gün bundan öncə F-16'lar söhbətini çıxartmışlar ki, güya Türkiyənin F-16'ları Ermənistanın Rusiyadan aldığı nə bilim, filan model təyyarəsini vurubdur. Bilirsiniz, bu gün müasir zamandır, page dünyasıdır, müasir innovasiyalar dünyasıdır. Burada bunu sübut eləməkdən ötəri radarlar var, peşdən görüntülər var. Yəni, bu məlumatlar boş sözdən başqa, erməni rəhbərliyinin, Paşinyanın boşboğazlığından başqa bir şey deyil. Əgər bu həqiqət olsaydı, Ermənistan Respublikası bugünə qədər etdiyi hayasızlığın 1-10 qatını edərdi, faktları qoyardı ortalığa. Sadəcə boş-boş zəvziyir, heç bir əsası olmayan iddialar səsləndirir. Azərbaycan ordusu güclüdür. Bunu mən fəxirlə deyirəm. Azərbaycan xalqı Azərbaycan ordusuna güvənir. Görürsünüzmü? İnsanlar necə sevinclə çalıb oxuya-oxuya hərbiyə gedirlər. Təbii ki, o gedənlərin bir qismi şəhid olacaq. Təbii ki, o gedənlərin bir qismi əlil olacaq. Bir qismi də Allahın yazdığı bir qismətdir təbii ki, sağ-salamat vətənlərinə torpaqlarını azad edib dönəcəklər. Amma ölümə getdiklərini bilən Azərbaycan əsgərinin hansı ruhda, hansı ruh yüksəkliyində döyüşə atıldığını siz də şahidisiniz, biz də şahidiyi və biz də müraciət etmişik səfərbərlik idarəsində istənilən an döyüşməyə hazırıq. Siyasi fəaliyyətimizi biz bugün dayandırmamışıq, 27 sentyabrdan bəri dayandırmışıq, iqtidarla heç bir siyasi polemik aparmırıq, daha doğrusu rəqabət şəraitində polemik aparmırıq. Apardığımız polemikalar yalnız dövlətimizə və ordumuza verdiyimiz dəstəkdən ibarətdir. Partiyamızın üzvləri mən başda olmaqla
əlinə silah alıb hər an döyüşməyə hazırdır.